Howard Gardner nəzəriyyəsi, çox növlü zəka nəzəriyyəsi. Howard Gardner şagirdlərin psixoloji durumlarını ölçən, onların məntiq IQ səviyyəsini ölçən bir alimlərdən biri olub. Ümumiyyətlə, Gardner deyirdi ki, biz düşünürük ki, bir gün uşaqlar məktəbi bitirəndən sonra öyrəndiklərindən istifadə edə biləcəklər. Məktəbdə şagirdin imtahan nəticələri yüksək ola bilər və bununla düşünə bilərik ki, o kifayət qədər dərin biliklərə malikdir. Lakin məktəbi bitirəndən sonra, 1-2 il sonra onda çox az bilik qalır. Ümumiyyətlə, bir çox hallarda şagirdin məktəbdə öyrəndiyi biliklərinin az bir qismi yadda qalması, istifadə edilməməsinin səbəbi Gardnerin tədris prosesində onların individuallığının nəzərə alınmamasında, hamıya eyni şəkildə yanaşılmasında görür. İnsanlar fərqlidir. Bu baxımdan təlim prosesində şagirdlərin fərqliliyini nəzərə alaraq, informasiyanın müxtəlif şəkildə ötürülməsi daha səmərəli öyrənmənin baş tutması da imkan yaradır. 1904-cü ildə Fransada nazirli psixoloq Alfred Binet bir qrup digər psixoloqa ibtidai məktəblərdə imtahandan kəsilmək riski olan şagirdləri müəyyənləşdirmək, eyni zamanda bu şagirdlərə əlavə diqqət yetirmək məqsədilə qiymətləndirmə vasitələri yaratmaları üçün müraciət edir və ilk intellekt testləri beləcə meydana gəlir. Bu testlər sonra bütün dünyaya yayılır və intellektin obyektiv şəkildə ölçülə biləcək bir anlayış olması, hətta bu ölçünün müəyyən bir rəqəmlə, yəni IQ səviyyəsi ilə nəticəsi ilə məhdudlaşdırılması fikirləri yaranır. Bu hadisədən 80 il sonra Harvard'ın
Balaca yumru qabın içinə atılır və şagirdlər qruplara bölünür. Hər bir qrup qabdan bir karton balıq seçir. Sonra bu qruplar onlara düşən mövzunun əsas fikrini ümumiləşdirir. Vacib detallarını bütün sinif qarşısında izah edir. Dinləyənlər isə yoxlama vərəqləri vasitəsilə hər bir qrupun materialı necə əhatə etdiyini yoxlayır. Daha sonra ikinci tipimiz dedik ki, məntiqi riyazi tipdir. Məntiqi riyazi tiplər mühakimə yürütməklə, düşünürlər. Onlar eksperiment aparmağı sevirlər. Sorğu sualı, məntiqi tapmacalar həll eləməyi, hesablamaq etməyi sevirlər. Onların ehtiyacı olduğu şeylər isə eksperiment üçün lazım olan materialları, planetarilər, və elmi muzeylər, ekskursiyalar, elmi materiallar daxildir. Verbal lingvistik tipdən fərqli olaraq, məntiqi riyazi intellektdə öyrənmə strategiyaları, təsnif etmə və kateqoriyaları ayırma, təsnif etmə və kateqoriyaları ayırma və Sokrat dialoqu, evristika. Təsnif etmə və kateqoriyaları ayırma lingvistik və ya məntiqi riyazi olmasından asılı olmayaraq hər bir informasiyanın müəyyən bir çərçivəyə salınmasını məntiqi intellekti hərəkətə gətirir. Məsələn, coğrafi məkanlar iqlim tipinə uyğun təsnif oluna bilər və ya maddənin üçallı lövhədə sütunlar üzrə yazılaraq şagirdlərdən hər birisindən nümunələr gətirmələrini tapşırmaq olar. Təsnif etmə və kateqoriyaya ayırma demək olar ki, bir çox dərslərdə istifadə oluna bilər. Sokrat dialoqu bu müəllimin şagirdlə olan ənənəvi sual-cavabdansa, onunla dialoqa girərək fikirlərinin yanlış və ya doğru olmasını araşdırmasıdır. Şagirdlər müəyyən bir mövzu ilə bağlı fərziyyələrini müəllimlə bölüşürlər və müəllim suallar verməklə bu fərziyyələri aydınlıq, dəqiqlik, məntiqi əlaqə və sair baxımından Məkan vizual intellektdə vizualizasiya, yəni şagirdləri hər hansı bir materialı beyinlərində təsvir şəklində yaratmaqlarına nail olmanın ən əsas, belə deyək də, məkan vizual intellektdə şagirdlər vizualizasiya, rənglər, ideya eskizi və qrafik simvollar vasitəsilə öyrənirlər. Məkan vizual intellektdə şagirdlər təsvir və şəkillərlə düşünürlər. Şagirdlər dizayn etməyi, şəkil eskiz çəkməyi, vizual təsvirləri sevirlər. Şagirdlər incəsənət, video, film, slayd, labirint, puzzle, şəkilli kitablar, incəsənət muzeylərinin ekskursiyanı xoşlayırlar və onların ehtiyacı olan şeylərdir bunlar. Bunlar dedik ki, məkan vizualistlər, vizualizasiya, rənglər, ideya eskizi və qrafik simvollar vasitəsilə öyrənmə strategiyalarını öyrənirlər. Vizualizasiya şagirdlərə hər hansı bir materialı beyinlərində bir şəklində yaratmaqlarına nail olmanın ən asan
yolu onların gözlerini yumup öğrendiklerini beyinlerinde şeklini təzəvvür etmelerini istemeydi. Bu strategiyanın tətbiqi şagirdlerden beyinlerində bir daxili lövhə yaratmaq istəyir ki, bu lövhədə onlar öyrənməklə öyrənməkdə olduqları istənilən məlumatı əks etdirə bilərlər. Məsələn, riyaziyyat düsturları, tarixi hadisələri, orfografiya qaydaları və s. şagirdlerden hər hansı bir məlumat soruşulanda onlar bu zehni lövhəni gözlər qabağına gətirə bilər və oradan məlumatı oxuya bilərlər. Bundan başqa şagirdlerden hətta indicə oxuduqları bir məlumatı, məzmunu da gözlərini yumub beyinlərində şəkil halında təsvir etmələrini istəyə bilərik. Rənglər öyrənmə strategiyalarından biri də rənglərdir. Məkan vizual intellekti yüksək olan şagirdlər rənglərə qarşı çox həssas olurlar. Təəssüf ki, resursların çoxu məktəb özü bədən dili ilə cavab vermək istəyirlər. Bu strategiyanın ən sadə və çox istifadə olunan nümunəsi şagirdlərin bu mövzunu başa düşdüyünü təsdiq etmək üçün əllərini qaldırmalarıdır. Bu nümunəni fərqli şəkildə də etmək olar. Məsələn, barmaqlarını qaldırmaq. Bir barmaqlarının çox zəif olduğunu göstərdiyi halda 5 barmaq tamamlamanı göstərir. Bu şəkildə də demək olar, sinif teatrıda öyrənmənin yollarından biri də bədən kinestetik dərs. Şagirdlərin daxilində olan aktyorluq qabiliyyətlərini oyatmaq üçün onlara keçirilən məzmunu, materialı həmin kontekst daxilində, tamaşa halında canlandırmağı, tapşırmaq olar. Bu cür səhnələşdirmələr bir neçə dəqiqəli improvizasiyalar olmaqla yanaşı semestr və ya dərs ilinin sonunda daha böyük kontekstin anlamasını göstərmək üçün bir saatlə tamaşalar da ola bilər.
hər hansı bir döyüşü səhnələşdirmək məsələn ola bilər. Bədən xəritəsi insan bədəni spesifik bir informasiyanın təqdim olunmasında yaxşı pedagoji bir vasitə ola bilər. Bu yanaşmaya ən aşkar nümunə sayma və hesablama zamanı barmaqlarından istifadə olunmasıdır. Coğrafiya fənnində məsələn şagirdlərin bədənləri hər hansısa bir ölkəni və ya kontingenti simvolizə edə bilər. Riyaziyyatda iki rəqəmli ədədlərlə bir rəqəmlilərin vurma əməliyyatında ayaqlar iki rəqəmli sağ diz isə bir rəqəmli ədədi təmsil edə bilər. Daha sonra musiqi ritimli intellekt necədir? Musiqi ritimli intellekt ritim və melodiya ilə düşünülür. Mahnı oxuma, zümzümə eləmə, dinləmə, əl və ayaqlarla ritmik forma hərəkətlərini sevir. Bunları sevir. Birlikdə oxuma vaxtı, konsertlərə getmə, musiqi alətində ifa etmə ehtiyacı olduğu şeylərdir. Musiqi ritimli intellekt, ritim, mahnı, rap və kontekst musiqi, rapli öyrən, qafiyəli sözlər bu dörd öyrənmə strategiyasından istifadə edir, edərək öyrənirlər. Ritim, mahnı, rap öyrətmək istədiyimiz bir şeyin əsas vacib hissəsini götürün və onu ritmik mahnı və rap oxuyacaq formaya salın. Kontekst musiqi isə bu strategiya dərs planına və ya dərs bölməsinə müvafiq əhval-ruhiyyə yarada biləcək musiqinin bu bölməyə keçməmişdən əvvəl sinifdə oxudulmasıdır. Bu cür musiqiləri hətta səs effektləri aid edilə bilər. Məsələn, ədəbiyyat dərsində oxunacaq əsərin məzmununa uyğun fon musiqi və ya coğrafiyada dənizlər mövzusunu keçərkən dalğa səslərinin qoyulması və s. şagirdlərin mövzu üçün yaxşı motivasiya verə və onları mövzunun əhval-ruhiyyəsində köçləyə bilər. Replə öyrən mövzunu və ya bir bölmənin keçdikdən sonra şagirdlərdən fərdi və ya qrup şəklində öyrəndikləri, əsas ideya və faktları qeyd etdikləri rep yazmağı istəyə bilərik. Könüllülər yazdıqları repi sinif qarşısında ifa edə bilərlər. Bir neçə çıxışa qulaq asandan sonra bütün siniflə keçilənin xülasəsini aparmaq olar. Qafiyəli sözlər, yeni mövzunun açar və ya sözlərini lövhədə yazın və şagirdlərdən həmin siniflə qafiyələnən bir neçə söz fikirləşib tapmağı istəyin, əgər qafiyələnməsi mümkündürsə. Bəs şəxslər arası intellekt necə intellektdir? Onlar şəxslər arası intellektə sahib insanlar, uşaqlar, şagirdlər, digər şəxslərlə ideyaların bölüşməsi ilə düşünürlər. Lider olmağı, təşkilatçılığı, manipulyasiya etməyi, şənlilər sevirlər. Dostlar, qrup oyunları, sosial yığıncaqlar, klublar ehtiyacı olduğu şeylərdir. Şəxslər arası intellekt bəzi şagirdlərin sinifdə optimal şəkildə fəaliyyət göstərmələri üçün fikirlərini digər şagirdlərlə bölüşmək ehtiyacları olur. Bu cür sosial şagirdlər korporativ öyrənmədən çox bəhrələnirlər. Yoldaşınla paylaş, korporativ qruplar şəklində strategiyalardan istifadə etmək olar. Yoldaşınla paylaş bu üsul ən sadə strategiyalardan biridir. Müəllim burada edəcək yeganə şey şagirdlərə yanındakı yoldaşınıza tərəf dönün və onunla paylaşın deməsidir. Bu nöqtələrin yerinə demək olar ki, dərslə əlaqəli hər şey qoyula bilər. Korporativ qruplar, korporativ öyrənmə modelinin əsas komponenti kiçik qruplarla eyni tədris məqsədinə doğru bircə fəaliyyət göstərməkdir. Bu cür qruplarda şagirdlər tapşırıqları müxtəlif cür yerinə yetirə bilərlər. Onlar hər bir qrup üzvünün bir ideya verməsi ilə yazılı tapşırıq üzərində birgə işləyə bilərlər. Bu cür prosesə cəlb etməkdə faydalı olurlar. Məsələn, əgər qrupa video prezentasiya hazırlamaq tapşırılırsa, lingvistik intellekti şagirddə prezentasiyanın mətnini yazmağı, sosial bacarıqları yüksək olan şagirddə qrup üzvlərinin təşkilatlandırılmasını, məkan vizual intellekti yüksək olan şagirdlər, slaydlar, şəkillər və qrafiklər verilməsini tapşırmaq olar. Daha sonra fərd daxili intellekt. Fərd daxili intellektə sahib olanlar öz hissləri, məqsədləri və ehtiyaclarına əsasən düşünürlər. Məqsədlərin qoyulması, refleksiya etmək, xəyal qurmaq, planlamağı sevirlər. Gizli məkanlar, öz-özü ilə tək qalmaq üçün vaxt, seçimlər, öz tempi ilə işləyə biləcəyi layihələr,
onların ehtiyacı olduğu şeylərdir. Öyrənmə strategiyaları isə əsasən məqsəd müəyyən etmə və şəxsi inkişaf izləmə qrafikidir. Adətən şagirdlər həftənin 5 günü, günün 6-7 saatli məktəbdə 20-25 şagird və müəllim heyətinin arasında keçirirlər. Yüksək fərd daxili intellekt olan və introvert şəxsiyyəti olan bir fərd üçün belə bir mühit əsl klaustrofobiya təsiri yaradır. Yəni ona görə müəllim gün ərzində bu cür şagirdlərə özləri ilə tək qalmağa və fərdi şəkildə fəaliyyət göstərmələrinə şərait yaradılmalıdır. Məqsəd müəyyən etmək isə nədir? Məqsəd fərd daxili intellekti yüksək olan şagirdlərin xüsusiyyətlərindən biri də özləri üçün real məqsədlər müəyyənləşdirmə qabiliyyətlərinin olmasıdır. Bu qabiliyyət ən vacib həyati bacarıqlardan biridir və məktəb şagirdi uğurlu həyata hazırladığı üçün müəllim şagirdlərin bu bacarığından dərsdə istifadə etməlidir. Məqsədlər qısa müddətliyinə qoyula bilər və uzun müddətliyinə də qoyula bilər. Yəni gün ərzində bugün öyrəndiyiniz 3 şeyi yazın. Və ya da bu yarım il üçün hansı qiymətlər almaq istəyirsiniz? Şəxsi inkişaf qrafikisi ondan ibarətdir ki, şagirdlər üzərində məqsədlər bu məqsədlərin yoxlanılması və başa çatdırılması üçün son tarix yazılmış bir iş vərəqi verilir. Gündə və ya həftədə neçə dəqiqə şagirdlərə ayırmaq olur. Öyrənə bilirlər təbiətdə gəzintilər, pəncərə, bitkilər vasitəsi, bitkilər öyrənmə vasitəsi kimi. Deməli, təbiətdə gəzintilər, pəncərə, bitkilər öyrənmə vasitəsi kimi. Təbiətdə gəzintilərə aiddir. Deməli, bunlar fizika dərsi üzrə Nobel mükafatçıları Richard Feynman bir dəfə yazırdı ki, onun yolunun elə kəsişməsi, yolunun elmlə kəsişməsi məhz atası ilə təbiətə çıxdığı gəzintilərlə başlayıb. Məhz atasının onu gəzinti boyu verdiyi suallar, səncə o uyğun hansı heyvan edib, alimin uşaqlıqda mühakimə qabiliyyətinə təsir edib. Demək olar ki, bütün fənlər təbiətdə gəzinti üçün bir material mövzusu verə bilər. Coğrafiya, biologiya, riyaziyyat, fizika fənlərindən başqa, hətta ədəbiyyat və tarix kimi fənlərin də bu strategiya ilə əlaqələndirmək olar. Məsələn, bədii əsərlərdən təbiət təsvirlərinin olduğu bir səhnədə baş verənlər şagirdlər tərəfindən oxşar yerdə canlandırıla bilər. Pəncərə nədir? Bəs pəncərə strategiyası sinifdə diqqətsiz şagird haqqında olan klassik təsəvvür şagirdin pəncərədən bayıra baxaraq dərsdə oturmaq əvəzinə xəyala dalmasıdır. Təsliyə şagirdlər dərsə diqqət verməkdənsə pəncərəyə baxmaq üstün tuturlar. Çünki pəncərədən gördükləri dərs otağında yaşadıqlarından daha maraqlıdır.
Belə olduğu halda niyə dərsdən yayılmaq kimi təsir edilən bu tendensiyanı öyrənmə strategiyasını çevirməyə? Və əgər şagird pəncərəyə baxanda pedagoji aspektlərdən pəncərəyə baxmalı, pedagoji aspektlərdən də istifadə etmək olar. Bu zaman coğrafiya fənnində havanı öyrənmək olar, hansı fəsil dəyişikliyi, yəni təbiətdəki təsirini görmək olar, biologiyada quşları izləmək olar, dil və yazı dərslərində metaforlar yaratmaq olar və s. Bitkilər öyrənmə vasitəsi kimi. Bəzi müəllimlər dərs otağında pəncərənin qarşısında bitkilər düzməli otaqda pozitiv bir mühit yaradırlar. Lakin bitkiləri həm öyrənmə vasitəsi kimi nəzərdə saxlamaq lazımdır. Dövlətin strukturunu izah edərkən bitki və onların budaqlarını metaforik şəkildə istifadə etmək və riyaziyyat dərsində otaqda olan bitkilərin inkişafını ölçülməsini aparmaq olar. Çətin şagirdlərə isə enerjilərini düzgün yerə yönəltmələri üçün sinifdəki bitkiyə qayğı göstərmələrini tapşırmaq olar. Ən sonda isə müəllimlər şagirdlərin bilik və bacarıqlarını bilir ərzində necə artdığını sinif otağındakı bitkinin böyüməsi ilə metaforik əlaqələndirə bilər.